Bakıda sürücü qadın sərnişinə uşaq arabası ilə avtobusa minməyə icazə verməyib. Hər halda bu barədə sosial şəbəkələrdə məlumat yayılıb və belə iddia edilir. Əməkdaşlarımız məsələnin nə dərəcədə doğruluğunu və əgər deyilənlər həqiqətdirsə, hansı tədbirlərin görüləcəyini araşdırıb. Hadisə Gənclikdən Lökbatana işləyən 211 saylı marşrutda qeydə alınıb. Artıq məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyi araşdırma aparır. Qurumun mətbuat katibi Mayıs Ağayev ATV Xəbərə bildirib ki, ilkin məlumata görə sıxlıq olduğundan qadın avtobusdan düşüb və təkrar minə bilməyib. Bütün onlarda məsələ araşdırılır. Məsələ ilə bağlı sözgədən marşrut xəttinin dispetçeri də qadın sərnişinin sıxlıq nəticəsində avtobusa minə bilmədiyini deyib. Xanım sərnişin əlində kolyaska öz uşağı ilə avtobusa qabaq qapıdan minmişdi. Növbəti dayanacaqda sərnişinlərin düşüb minməyində problem yarandığı üçün sürücü xanım sərnişindən xahiş eləmişdi ki, zəhmət olmasa qabaq qapıdan düşün, arxa qapıdan minin. Xanım qabaq qapıdan düşmüşdü, lakin sərnişinlərin sıxlığı nəticəsində o, arxa qapıdan avtobusa daxil ola bilməmişdi. Sərnişinlər bildirirlər ki, avtobusda həm uşaq, həm də əlil arabaları üçün şərait olsa daha yaxşı olar. Bu zaman sürücü ilə sərnişin arasında narazılıq yaranmaz. Birinci sərnişin eləməlidir. Sürücü görmür onu. Əgər burada minməyə yer varsa, avtobus eləncə icad ediblərsə, təbii ki, hər birimiz ona yardım eləməliyik. Texniki Universitetin Avtomobil Daşımaları və Yol Hərəkətinin Təşkili Kafedrasının dosenti Fərhad Eyyubov deyir ki, bu problem avtobusların əksəriyyətində uşaq və əlil arabaları üçün yer olmamasından qaynaqlanır. Nəqliyyat vasitələrində sərnişinlərdə təhlükəsiz formada getmək sərnişinləri rahatdır. Hal-hazırda bizdə müasir avtobuslarda o şərait olmadığı üçün, o məsuliyyət sürücün üzərinə düşdüyü üçün təhlükəsiz nöqtəyi nəzərdən ola bilər sürücü onu başa düşər və onlara icazə verməyə bilər. Fərhad Eyyubov həmçinin bildirdi ki, Nazirlər Kabinetinin qəbul etdiyi xüsusi standartlara görə şəhər daxili avtobusda həm uşaq, həm də əlil arabası üçün şərait olmalıdır. Onun sözlərinə görə son zamanlar Bakıya bu tələblərə uyğun avtobuslar gətirilir. Qeyd edək ki, son aylarda Bakı metropoliteninin qatarlarında da əlil və uşaq arabaları üçün uyğun şərait yaradılır. Elşad Bayramoğlu, Teymur Hüseynov, Əhməd Məmmədov, ATV Xəbər.